birinci bərpa ediləcək kənd Zəngilan rayonunda ikinci ağalı olacaq. Kənd ən müasir texnologiyayla qurulacaq. Bu barədə Zəngilan rayonuna səfər edən Azərbaycan Respublikasının prezidenti İlham Əliyev bildirib. Dövlət başçısının video görüntülərini Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva özünün Instagram səhifəsində paylaşıb. Zəngilan rayonunda ikinci ağalı kəndində olduq. Kəndin inkişafı ilə bağlı təqdimat edildi. Bir neçə aydan sonra ikinci ağalı kəndinin yenidən qurulması prosesinə start veriləcək. Birinci bərpa olunacaq kənd olacaq və burada dağılıb. Və ağıllı kənd konsepsiyası əsasında ikinci ağalı kəndi qurulacaqdır. Eyni zamanda birinci və üçüncü ağalı kəndlərə qayıdacaq soydaşlarımız da eyni imkanlardan istifadə edəcəkdir. Xatırlatmaq üçün deyək ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Füzuli, Zəngilan, Laçın və Cəbrayıl rayonlarında olublar.